Salam əziz şagirdlər, videoya xoş geldiniz. Bu gün OTK-nın 8 və 9-lar üçün olan bir sınağına baxacağıq. Çox vacib bir sınaqdır, çünki bilirsiniz ki, OTK Dövlət İlimlər Akademiyası ilə əməkdaşlıq edir. Ona görə də bu sınaqlardan istifadə eləmək lazımdır. Onunla dəstəyə qoşulmaq üçün isə burdakı WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq 31-ci sualımızdan. Bizə A, B, C çoxluqları verilib. Deyir ki, A ilə B-nin birləşməsi ilə C-ni kəsişdir. Burda uşaqlar, əslində çox sadə şəkildə belə düşünə bilərsiniz ki, nəticədə C ilə kəsişdiririksə, deməli burdakı cavablar nə olmalıdır? Həm C-də olmalıdır, həm də ya A-da ya B-də. Xisindən birində də olsa qəbuldur, niyə? Çünki A ilə B-nin birləşməsidir axı. Birləşmə olduğu zaman həm A çoxluğunun elementlərini, həm də B çoxluğunun elementlərini götürürük. İndi bilirəm bunu uşaqların əksəriyyəti bilinir, yazmaq lazımdır. Sadəcə daha qısa yol deyirəm sizə. Məsələn mən baxıram ki, 1 A-da var mı? Var. Götürdüm artıq. 2. A-da var. Götürdüm. 4. A-da var. Götürdüm. 5. A-da var. Götürdüm. 6. A-da var. Götürdüm. 10 və 14 A-da yoxdur. İndi 10 və 14-ü götürüm yoxsa yox, şübhəliyam. Gəlirəm B-yə. B-də 10 olduğu üçün onu götürə bilərəm artıq. 14 dama heç birində olmadığı üçün götürə bilmərəm. Deməli 1, 2, 3, 4, 5, 6 dənə elementimiz A və B-nin birləşməsi ilə kəsişdir. Ümid edirəm bunu başa düşük. Birləşmə ümumiyyətlə uşaqlar və ya deməkdir və deməkdir. Kəsişmə isə və demək. İndi bunun səbəbini də izah edəcəm. Və ya dediğimiz zaman A-da və ya B-də olan çoxlu elementlər nəzərdə tutulur. Yəni A və B-nin birləşməsi elə bir çoxluqdur ki, onun tərkibindəki elementlər A-da və ya B-də var. İkisindən birində olmalıdır. Amma kəsişmə deyəndə A-da və B-də, ikisində də və ya başqa bir şeydə və başqa bir şeydə və dediyin zaman hər ikisində olmalıdır. Ona görə kəsişməni biz və olaraq başa düşürük. Birləşmə isə və ya. Onda da olar, bunda da olar, fərqi yoxdur. İkisindən birində nam olsun. İndi baxaq 32-ci suala, maraqlı sualdır. Bunu böyüdə biləcəkmi görəsən? Hə, başlanıca böyüddük. Görək bu nə deməkdir burada. Deməli biraz burada qoralıbılar. ABC 50 dərəcədir. Olsun. DFC isə 100 dərəcə. DF isə bura 100 dərəcə. Olsun. MDF isə 150 dərəcədir. MDF bura 150 dərəcə. Artıq işlərimiz rahatdır. Nə istəsə tapa bilərik. 150-nin qonşusu bir 30 dərəcə olacaq. Digər tərəfdən bu üçbucağa baxın. DFC3 üç bucağına. Bir bucağı 30-dur, bir bucağı 100 dərəcədir. O biri nə qədə olar? O biri də əlillik olsa, bucaqların cəmi 180 dərəcə olacaq. Ondan sonra bu üçbucağa baxın. 2 dənə bucağı var. 50-50. Onda A bucağını da biz tapa bilərik. O da 80 olar. Bura Nə soruşdu bu BAS-in elə 80-in soruşulmuş tapdıq. Müxtəlif aspektlərdən baxmaq lazımdır uşaqlar sual. Düzdür, burada qonşu bucaqlarla da gəlmək olar. Xarici bucağın cəmi özlə qonşu olan iki daxili bucağın cəmi və sair. Xarici bucaq bərabərdir özünə qonşu olan iki daxil bucağın cəmi 33. 33-ə baxıb görək bu nədir? 3 ədədinin ədədi ortası 12-yə bərabərdir. Belə elə məsələn fikirləşək ki 3 dənə ədəd var ədədlərin dədə ortası bura yazıram say 3-dür. Yazıram bura cəm, bura yazıram ədədin ortası. Deməli 3 ədəd var, ədədin ortası 12-dir. Ədədin ortası 12-dir. Cəmə də bir a deyək uşaqlar. Yəni 3 ədədin cəmi bir a olsun. Yəni ora a üstəgəl b üstəgəl c yazmaq istəmədim. Siz yaza bilərsiniz. Mən elə cəmə bir a dedim. Mən bilirəm ki, cəmi saya böləndə bizə ədədin ortanı verir. Deməli cəm nəyə bərabərləmiş? 3 dəfə 12 36. Yəni 3 ədədin cəmi 36 demiş. İndi uşaqlar deyir ki, bu ədədlərə yeni 2 ədəd əlavə olunarsın. Yəni sayı olacaq 5. Düzdürümü? A da artacaq olacaq. Məsələn, a üstəgəl x üstəgəl y yaxşı, 2 dənə yazaq. Normalda bir dənə x yazacaqdım, çünki kələdin cəminə bir x deyicədim, amma qarışıqlıq olmasın deyə birinə x, birinə y dedim. 2 element əlavə elədiyim üçün sayı 2 vahid artdı. Cəmdəki ədədlərin üzərinə gəlirsən, ədədin orta nə qədə olub? hələdə orta 16. Artıq indi yeni istifadə edəcəyik və burada uşaqlar biz cəmi 36 tapmışdıq da bu nəzərə alaq. Cəmi 36dir. Bura yazıram 36. Artıq bunu tapmışam. Bu da 36-nı bura da yazaq. Aha. İndi cəmi, yəni 36 + x + y-i böləndə saya, yəni 5-ə bizə hələdə ortanı verib 16. Burdan çarpaz vursa 36 üstəgəl x üstəgəl y bərabərdir 80. Belə çıxır ki, x üstəgəl y bərabərdir. Deməli bu da 44 olardı yəqin ki. 70 80. Deməli həmin iki ədədin cəmi 44-dürmiş x və y. 34 sinifdəki 25 şagirddən 40 faizi oğlandır. Qızların 60 faizi əlaçı olarsa sinifdə neçə əlaçı şagird oldu şagird əlaçı qız sayıd olduğunu tapın. Deməli uşaqlar, gəlin belə fikirləşək. Sinifdə 25 nəfər var. Söhbət qızlardan getdiyi üçün bizə oğlanlar lazım deyil. Biz yazaq bura 60% qızdır. Çünki 40% oğlandırsa, yerdə qalır 60%. Mən 25-in 60%-ni tapsam, bu mənə birbaşa qızların sayını verəcək. Düz deyə bilərdiniz 25-in 40%-ni tapıb təzədən 25-dən çıxıb qızların sayını tapasınız. Amma niyə o qədər uzun yol gedərsiz ki? Yuxarıdan aşağıına 20-yə bölsəm bu 5, bu 3. 25-nə 5 ixtisar gedib 5 qaldır. 5 dəfə 3 15. Deməli 15 qız şagirdimiz var. Buraya yazıram 15. Qızların da 60% əlaçıdır. 15 nəfərin 60%-ni tapsan, yenə ixtisar getsə 5 də 3, 15-nə 5 getdi 3, 3 dəfə 3 9. Deməli bizim 9 əlaçı qız şagirdimiz var. Elə doğru cavab Y variantı. 35-ə baxın uşaqlar. Bu sual çox sadədir. Burada heç vaxt, nə bilim, ədədlərin fərqi eynidir, belə olacaq, elə olacaq deyə qarışdırmayın. O üsul məxrəc sürətdən böyük olduğu zaman bizə lazım olur. Burada da tərsində, yəni yadda saxlamaq ehtiyacı yoxdur. 118-i 117-yə bölsək 1 tam 117-də 1. 119-u 118-ə bölsək 1 tam 118-də 1. Sonda da 120-ni 119-a bölsək 1 tam 119-da Başqa nə ki, təamlar hamısında eynidir, amma kəsrlərə fikir verin. Sürətləri bərabər olan kəsrlərdən məxrəci kiçik olan böyük oldu. Onda a b-dən böyükdür, o da c-dən böyükdür. Məxrəci kiçik olan böyük olacaq. Ana a > b, b > c y variantı. Ədədləri 6-ya böldükdə alınabilən müxtəlif qalıqların cəmini tapın. Biz bilirik ki, uşaqlar, bölən hər zaman qalıqdan böyük olurdu. Yəni, əgər bizim bölənimiz 6-dırsa, qalıq bundan nə olmalıdır? kiçik olmalıdır. Çünki sən ədədi 6-ya böləndə qalıq 7 qala bilməz. Çünki 7 onsuz da 6-ya bölünür. Deməli 6-dan kiçik 5 qala bilər, 4 qala bilər, 3, 2, 1. 1-dən 5-ə qədər ədədlərin cəmini tapmaq üçün asan yol müəllimsə demişdi n vurulsun n üstəgəl 1 bölünsün 2. Son ədədimiz 5-dir. 5 beş, vurulsun 5 üstəgəl 1 bölünsün 2 bu da 15 olur. Toplaya da bilərsiz, bəli. 1-in cəmi 5 oldu, bu da 5, 10 oldu, bunu da cəmi 5 oldu, cavab 15. Necə istəyirsiniz, tapa bilərsiniz. Bu sadə bir vuruqları ayırma sualdır gördüyümüzlərə. A + y ortaq vuruq kimi çıxarsaq qalacaq a + y. Bu ikisindən də -x-i ortaq vuruq kimi çıxarsaq qalacaq yenə də a + y. İndi hər ikisindən a + y-i ortaq vuruq kimi çıxarsaq qalacaq a - x. Bu da hər də varsa doğru cavab odur. Vuruqlarından bir x + y-imiz yoxdur, x + y yoxdur. Açıq y yoxdur, a^x yoxdur. Bir dənə b variantı var. Növbəti sualımız. Çox ədədlidir vuruqlara ayırın. Birinci uşaqlar a-nı ortaq vuruq kimi çıxarır, çünki hamsında baxan kimi görünür ki, a var. Qalacaq a^2 - 16a + 64. Bu da uşaqlar tam kvadratdır. a - 8-in xaricdən kvadratı. a^2 kvadrat - 16a + 64. Bu da hər də varsa doğru cavab odur. C variantı. Uzunluğu 48 sm olan AB parçası üzərində C və D nöqtələri qeyd olunmuşdur. Bura A olsun. Bura B olsun. Üzərində C və D nöqtəsi qeyd eləməsən, D nöqtəsi BS parçasının orta nöqtəsidir. Deməli burdan bir məsələn C götürərəm. Burda D götürərəm və başa düşərəm ki bərabər parçalardır. CD ilə DB. Ondan sonra AC-nin düy BS-yə nisbəti 3k-nın 5k-yadır. Və uzunluğu 48-dir axı. Onda 3k + 5k, yəni bütöv uzunluğu bizə 48-i verirmiş. 8k = 48. k = 6. k 6-dısə 3 dəfə 6 18, bu da 5 dəfə 6 30. Biz bilirdik axı burdan bura olan məsafə ilə burdan bura olan məsafə bərabərdir. Çünki D nöqtəsi CB-nin orta nöqtəsi idi. Onda 15 15 bölünəcək. CD parçasının uzunluğu da oldu 15, Y variantı. Həqiqətən də görürsüz qəşəng suallar var, düşündürcü suallardır. Hipotenuzu 12 olan düzbucaqlı üçbucağın düzbucaq təpəsindən şəkilmiş medianı çox sadə sualdır uşaqlar. Möhtəşəm üçlü qaydasıdır. Sadəcə bu qaydanı bilsən, sən bilsən ki, düzbucaq təpəsindən hipotenusa median çəkdiyin zaman bu mediandısə Burda hipotenuzun yarısı bizə medianı verir. Yəni üç bərabər parça əmələ gəlir. Əgər hipotenuz 12-dirsə, 6-6 bölünür. Median özü də 6 olur. Bu çox vacib bir qaydadır və gördüyünüz kimi sadədir. İfadasında a və e, b və s müsbət ədədlərdir. Olsun. Deməli m bərabərdir 2ab bölünsün c-nin kvadratı. a-nı 4 dəfə, b-ni 3 dəfə artırsaq A-nı 4 dəfə artırsan 4A olacaq. B-ni 2 dəfə azaltsam, B-ni 3 dəfə artırıram daha doğrusu 3B olacaq. C-ni isə 2 dəfə azaltsam, fikir verin burada C kvadratdır. Elə deyilmi? Deməli sən C-ni 2 dəfə azaldanda təzə nə xey yüksəldirsən kvadrata. 2 dəfə azaldıb yenə burada kvadrat var deyə kvadrata yüksəltməlisən olacaq. C-nin kvadratı bölünsün 4. Sən demə bu da 4 dəfə azalacaq olacaq 1/4 c vadrat. Deməli indi nəticəyə baxsaq, bu 4 dəfə artdı, 4-ə vurdum. Bu 3 dəfə artdı, 3-ə vurdum. Bir də 4 dəfə azaldığı üçün 4-ə böldüm. 4-lər getdi, deməli 3 dəfə artacaqmış. Çox səliqəli və rahat şəkildə uşaqlar. A-nı artırdım, 4a oldu, b 3b oldu. Artıq ümumi ifadə 12 dəfə artdı. 4 dəfə 3 12. Təzədən ifadə C 2 dəfə azaldığı üçün kvadratə yüksəltdim. C 4 dəfə azaldı. Burada uşaq amma çox üzr istəyirəm. Çox üzr istəyirəm. Burada bir səhv eləmişəm mən. Lap axırda gördüm. Bunu məxrəcdə olduğu üçün məxrəcin 4 dəfə azalmağı ifadənin 4 dəfə artmağı deməkdir. Yəni cavab 3 dəfə yox. Cavab 12 yuxarıda 4 4 dəfə 12 48 dəfə artar. Belə bunu sizə elə göstərim ki, biraz sağda şəkildə oldu deyə belə oldu. Təzədən baxaq. Bu bizim ilkin ifadəmizdir. İndi biz M2-ni tapmaq istəyirik. Bu M1-dir. Növbəti ifadəmizdə 2 vurulsun a-nın yerinə yazıram 4a. b-nin yerinə yazıram 3b. Yazdıq. c-ni isə yazıram c bölünsün 2. Əla. İndi bax səpələməyəcək. 2 vur 4a vurulsun 3b. Burada c-nin kvadratı bölünsün 4. 4 qalxdı yuxarı. İndi fikir verin. Bizim öz ifadəmizi kənara ayıracağıq. Bizim ifadəmiz 2ab bölünsün c kvadrat idi. Bu 4 də yerə gəlmişdi, yuxarı qalxacaq. Olacaq 2 vur 4a vur 3b vur bir dənə 4. Bu 4 də yuxarı qaldı, bölünsün c kvadrat. İndi uşaqlar bax bunu ayırıram. Niyə bunu ayırıram? Çünki mənim ilkin ifadəm bu idi. Mən yerim yeni ifadədə yeni nə var ki, dəyişib? Nə qədər dəyişəcəyini tapacağam. Bir fikir verin. Bərabərdir. Demə əvvəlki ifadəmizdə 2 var idi. A var idi, bir də B var idi. 2 AB-ni ayırdım. Yerdə nə qaldı? 4. 3 4 16 48 qaldı. Aşağıda da C kvadratı. Bax bu bizə nəyi verir? Bu bizə bu ifadəni verir. M1-i verir. Deməli cavabımız oldu 48 M1. Yəni M1-i 48-ə vurduğumuz zaman M2-ni alırıq. Ümid edirəm anlaşılıqlı oldu. Alfa və beta qonşu bucaqlardır. Deməli biz bilirik ki, alfa ilə beta-nın cəmi 180 dərəcə olacaq. 4 alfa beraberdir 5 betadırsa alfaya demeli 5k betaya da 4k deyirdik. Yəqin ki bu üsulu bilirsiniz. Ağlanın ifadə eləmi. Alfa üstü əgər beta 180. Deməli 5k üstü gel, 4k beraber 180. 9 dənə k 180. K oldu 20 dərəcə. K 20 isə 5 dəfə 20 100. 4 dəfə 20 80. Alfa bucağının soruşulur bizdən. Alfa bucağı neçə k-dir? 9 k-dir, yəni 100 olan alfadır. 43-ə baxaq. Bunu gəlin uşaqlar analiz eləyək. 1-ci modul A vurulsun B cütür 0 deyirsə, sən başa düşürsən ki, modul A onsuz da hər zaman müsbətdir. Modul A mənfi ola bilməz. Deməli B bizdə mənfi imiş ki, hasilləri mənfi olub. B-ni mənfi tapdım. Gəldim bura baxıram. B-nin kvadratı vurulsun C > 0 Onsuz da b kvadrat hər zaman müsbətdir. Modul kimidir o da. B nə olursa olsun kvadratı, modulu həmişə müsbətdir. Onda c də müsbət olmalıdır ki, müsbətin müsbətə vuranda hasil müsbət olsun. C-nin müsbətdir. Sonda a vur b vur c 0-dan böyükdür deyir. Mən başa düşürəm ki, c müsbətdir, b mənfidir. Onda a da mənfi olsa, hasil müsbət olar çünki hasil müsbət olmalıdır. A-nı da mənfi götürdüm. Deməli, A-nın müsbət olduğu yerləri silirəm, B-nin müsbət olduğu yerləri silirəm, C-nin mənfi olduğu yerləri silirəm. Doğru cavabımız D variantı. A < 0, B < 0, C > 0. Belə. 44. MX bir ifadəsinin dərəcəsi 7-dir. Gəlin biz MX-ə nə deyək uşaqlar? Y x üstü 7, dərəcə 7 olsun n x 150-sin dərəcəsi 6-dır. Buna da gəlin x üstü 6 deyək. Sonra bizə deyir ki, m x üstə gəl n x və kvadratı var. Üzərinə gəl x üstü 6-nın kvadratı. Mən burada başa düşürəm ki, burada bir çoxhədli əmələ gəldi və çoxhəddin dərəcəsi dərəcəsi böyük olan bir ədlinin dərəcəsi olurdu. Dərəcə 7-dir. Yüksəltəsəm kvadrata dərəcə olacaq 12-dir. Yəni 7-ni 2-yə vurduqda da, da yüksəltmirik. Ən yüksək dərəcə oldu. 7 üstü. Hətta siz bunu belə görə bilməsəz belə yüksəldə bilərsiz kəddinin kvadratı olaraq. Birinci olacaq x üstü 7-nin kvadratı, üzərinə gəl 2 * x üstü 7 x üstü 6, üzərinə gəl x üstü 6-nın kvadratı. Bu da olacaq x üstü 14, üzərinə gəl x 0 olsun x üstü 13, üzərinə gəl x üstü 12. Ən yüksək dərəcə gördüyümüz kimi 14-dür. 45. Tərəfləri 4 və 6 olan üçbucağın perimetrinin ala biləcəyi tam qiymətlərin sayını tap. Bir üçbucağımız var uşaqlar. Bura 4-dür, bura 6-dır, bura da bir x olsun. Mən başa düşürəm ki, üçbucaq bərabərsizliyi mənə deyir ki, üçbucağın hər hansı bir tərəfi digər ikisinin cəmindən kiçik, fərqinin modulundan isə böyükdür. Deməli ximiz yerləşir 2 ilə 10 arasında. Bu da deyir ki, üçbucağın perimetrinin ala biləcəyi tam qiymətlərin sayını tapın. Deməli uşaqlar, bunu burada qeyd eləyək. Siz başa düşürsüz ki, x minimum neçə ala bilər? 2-dən böyük 3 ala bilər maksimumusa 9 ola bilər. Deməli burdan biz 1-1 saya bilərik x-in qiymətlərini. X deməli 3-dən 9-a 7 qiymət ala bilər. Bunu necə tapırdıq? 10-dan 2-ni çıxırdı, 8, bir də əlavə 1 çıxırdı çünki intervalda heç biri daxil deyil. 7 qiymət var. Deməli 7 dənə də perimeter olacaq. Bu qədər sadə. Amma deyək ki daha yaxşı necə yazmaq olar? Daha belə elmi yazmaq istəyirsiz sizə? Deyirsiz ki, müəllim, burdan x yerləşdi 10-la 2 arasında. Mənə deyir ki, perimetrini ala biləcək. Mən perimetri ifadə etməliyəm. Mən də başa düşürəm ki, bunun perimetri x üstəgəl 4 üstə + 6-dır. Yəni x üstəgəl 10-dur. Artıq 8-ci sinfdən bilirsiniz ki, bu x-i 10 vahid artırmaq üçün hamısını 10 vahid artırmalısınız. Bu olacaq deməli 20, bura olacaq 12. İndi x üstəgəl 10 yerləşir 12-nə 20 arasında. 12 ilə 20 arasında neçə ədəd var? Ya sayacaqsınız, ya da deyirsiz ki, müəllim mən 20-dən 12 çıxırdım, bir də əlavə 1 çıxırdım, heç biri daxil olmadığı zaman. Bu da oldu 7. Əgər biri daxil olsaydı, bu biri çıxmayacaqdım. Əgər hər ikisi daxil olsaydı, üzərinə bir gələcəydi. Gəldim 46-ya. Deyir ki, ABC ədəd oxunda artan sıra ilə yazılmış ardıcıl cüt, MNK isə artan sıra yazılmış ardıcıl tək ədədlər olar. Deməli uşaqlar bu A olsun, bu B olsun, bu C olsun, bu D olsun. B A üsəgəl 2-dir. 1-ci bunu bilirəm. C isə B üsəgəl 2, yəni C B-dən 2 vahid böyükdür. O da A üsəgəl 4 deməkdir. Də bura 2 artdı, 2 də artmalıdır. Onda mən D-də bir başı olaraq ya C üsəgəl 2 yazaram, ya B üsəgəl 4 yazaram, ya da A üsəgəl 6 yazaram. Əslində biz burada hamısını aynən ifadə edəcəyik deyə çox mürəkkəb olmayacaq. 1-ci A-dır, ondan sonra A+2, ondan sonra A+4, ondan sonra A+6 bərabərdir. Yəni 2-2 artırsa belə deyək. B A-dan 2 vahid böyükdür, C A-dan 4 vahid, D isə 6 var. 2-2 artır. Bunu başa düşdük. MNK də nə olacaq? Ardıcıl təkllər. Burada düzdür biz 2A yaza bilərdik, amma ki yazmasaq da bir şey itirməyəcək. MNK. Düzdür? Məncə itirməyəcəm, yenə baxacağıq. Deməli N olacaq M+2 kvadr olacaq m üstəgəl 4 deyək. 2-2 artdı. İndi başlayaq çökmək. 2 vurulsun. C-nin yerinə yazacağam a üstəgəl 4 zərinə gəl. 2 vurulsun. D-nin yerinə a üstəgəl 6. çıxılsın 2 a ilə nə işimiz var ki? B-nin yerinə isə a üstəgəl 2 yazıram. Düşdüm aşağı. 2 vurulsun. T-nin yerinə m üstəgəl 4 yazıram. qılsın m-in yerinə heç işte də yazmıram. N-nin e yerinə isə m üstəgəl 2 yazıram. Bütün dediyimiz qiymətləri yerinə yazdıq. İndi biz burada elə eləyək ki, hesablaya bilək. Aşağıdan yazaq, yaxşı. Bu bərabərdir. Sadələşdirək. 2a + 8 + 2a + 12 - 2a 12- çıxılsın 3a - 6. Aşağıda isə 2m + 8 - m - m - 2. Bağ belə hamısın yazdıq. Yuxarıda əsas odur ki, səhv eləmiş. Baxım görüm. 2 vurulsun C. C-miz a^4 də əla. B-miz a^6-dır. Aynən ikimiz yoxdur. B də a^2-dir. Hesablama səhvimiz olması fərh yaxşı. Baxaq, nə olursa təzədən baxacağıq. Deməli burda uşaqlar bu 2a ilə bu 2a-ya gedər. Aşağıda 2m -m -m bu da - 2m oldu. Bunlar getdi. Aşağıda 6 qaldı. Yuxarıda isə 6, 8 üstə 6 8-6 üzr istəyirəm. 2 bir də 2-a çıxılsın 3-ü. Amma burada 12 də var. Elə hamısını hesablayaq da bir dəfəlik uzatmayaq. Fikir verin 8 var, 12 var. Bir də -6. Var. Ədədlərimiz bunlardır. Dəyişənlər də bunlardır. Burada əslində a-lar ipsar getməli idi. Biz deyəsək nə isə gözdən qaçırmışıq. Onu gözdən qaçırmasaydıq daha yaxşı olardı. Hə, bə burdan gözdə qaçırılmışdı. Bu 3 də axı burada niyə 2 yazmısız, müəllim? deyə bilərdiz məsələn oradan. Onda onu düzəldək. Deyirəm bu ədədlər çünki e, qalmalıdır, hərflər yoxa çıxmamalıdır. Hərflər qalsa xal alınmayacaq. Deməli burada 3a üzərinə gəl 12 imiş. Əla. Deməli uşaqlar fikir verin. Və bu 2a ilə bu 2a getdi. 3a ilə bu 3a getdi, qaldı 12 üstə 12 - 6, yəni 24 - 6 = 18, aşağıda da 6 3. İndi hesablamada səhv eləyə bilərik, amma misalın üsulu budur, yəni belə yazırsınız, siz yazın, doğru cavabı alın. Əgər səhvdirsə bilməməyin, səhv deyil. Bu hər ehtimalla biraz uzun getdi. Birədlesinin dərəcəsi 15-dir. Biz bilirik ki, birədlərin dərəcəsini tapanda dəyişənlərin qüvətlərin cəmliyidir ki, yəni 3^4 * n^1 bizə 15-i verir. Buradan n = 3^4 = 7, o da 1 + 8 atıram sağa. 15 - 8 buranı tapdım 7. İndi n-imiz 7dirsə uşaqlar, digər ifadədə yerinə qoyarıq. 2, üstü, = 3^2 x^n-in üstü 7 var. Qüvvətdə isə n^1, yəni 7^1 = 8 var. Burda ədədə fikri vermirsiniz çünki dərəcə soruşur. X üstü 7-də yüksəllənə x üstü 8-ə nə olacaq? 7 * 8, yəni x üstü 56. Deməli dərəcə oldu 56. Bu qədər maraqlı bir sual. Sonra gəldik növbəti hissəyə. A və B rəqəmləri üçün A üstəgəl B-də neçə sual var burada? Hə, 55 suala hə, bir vaxtımız gələcək. Baxaq yaxşı bitirək. 48. Deməli A və B rəqəmləri üçün A + B = 9-dur. Bunu kənarda yadımızda saxlayaq. İndi burada A tam burada bizə bir dövrü ifadə verilib BAAB. Deməli bu olacaq A tam 9999-da. Çünki dövrdə olan hər bir rəqəmə görə mən 9-lar yazıram. Üzərinə gəl. Bu da B tam yenə 9999-da b b a 4 var. Bərabərdir. Bunun tamı a-dır, bunun tamı b-dir. Topladığımız zaman tamları bir yerdə a+b olacaq. Yəni 2 tam budur, 3 tam budusa cavab 5 tamdır, elə fikirləşin. Digər tərəfdən 9999-da bunları cəmləyəcək, yəni sürətdə. Bunlar da gəlin yəni, aşağıda biz axı bunları aça bilərik. B bizə verəcək 1000b bu birinci, bu da 1b. Yəni 1001b. Burda isə 110B var. 1001 o da 110, 111B də əslində bu. Sadəcə biz elə belə də ayrı-ayrı yazaq ki, kiməsə problem olmasın. Yəni burda əslində 111B 111A alınacaq. 1-ci B-ləri cəmlədik. 100B üzərinə gəl 100A üzərinə gəl 10A üzərinə gəl B. Üzərinə gəl. Bunu indi açıram burda 1000a + 100b + 10b + 1dən a. Yə tamam açdıq. Digər tərəfdən biz nə bilirik? a + b 9dur. Yəni bu tam 9dur. Onda mən onun yerinə 9 yazacağam. 9 tam 999909da. İndi fikir verin. 1000b 1b 100b 10b. Neçə b oldu? 111b. 100a, 10a, 110a, 1000a, bir də bir dənə a, 111a. Deməli hər ikisi 111 saydadır. 111a üzərinə gəl 111b. Nəhayət 9 tam. Yuxarıda 111 ortaq vuruq kimi çıxartdım. a + b bölünsün 999. Burada uşaqlar xə$'a qədər 9 alınar. Yəni oldu 9 tam a + b bölünsün 9. 9 tam 9da neçə? Bax a+b 9 idi. Biz burada göstərmişdik. Bunun yerinə 9 yazsam olacaq 9da 9, yəni 1 tam. 9 tam bu. Burada 9 yazsam 1 tam da bu oldu 10 tam. Cavab 10-dur. Düzdür, bu buraxılış səviyyəsindən biraz ağır suallardır uşaqlar. Hesablaması da uzun çəkir, amma biz bunları təbii ki, işləməliyik. Ki çətini bilək, asanı bizə, asanı gəlsin. Deməli x, y, z ardıcıl cüt ədədlərdir şəkil şey verin x y z. Bu nəyi göstərir? Ardıcıl cütlərsə bayaq yazdığımız kimi buraya yazıram x buraya yazıram y buraya yazıram z. Mən başa düşürəm ki, y x-dən 2 vahid böyükdür, z isə x-dən 4 vahid böyükdür. Çünki 2-2 artır ardıcıl cütlər. Bunu bilirik. İndi isə gəlin yazaq uşaqlar. y bərabərdir 2 vurulsun z çıxılsın x deyil. Bizim z-imiz necədir? x+4-dür. Özümüz tapmışdıq da. Bundan x çıxsa nə olacaq? X-lər isdaq gedər. 2 dəfə 4 8. Səndə mə y-imiz 8 imiş. Y 8dirsə, neçənin üzərində 2 gələndə 8 olar? 6. Deməli x 6 imiş. X 6dursa, 6 + 4 z-imiz də 10 oldu. Artıq biz hamsını bilirik. X 6dir, y 8dir, z isə 10dur. 6 8 10 ardıcıl cüt ədədlər. Ondan sonra gəlin başlayaq. X-in kvadratı bu ifadədə, yəni 6-nın kvadratı Aşağıda isə y ü-də gəl z, yəni 8 üstə gəl 10. Bu da olacaq 36 bölünsün 18 bərabər 2. Çox səliqəli bir sualdır. Cavabımız 2. Bir-birinin alt çoxluğu olmayan A və B çoxluqları üçün A ilə B-nin kəsişməsi 10-dur, birləşməsi isə 25-dir. Bunu belə gətirək, biraz belə zadaq. Bunu da belə gətirək tutaq ki belə bir şey yazdım. A ilə B-nin kəsişməsi 10-dur. Birləşmə isə uşaqlar 25-dir. Mən bilirəm ki bura x-dir, bura y-dirsə, bura A çoxluğu olsun, bura B çoxluğu olsun. X yalnız A-ya daxil olan elementlərdir. Y isə yalnız B-yə daxil olan, 10 isə ikisinin kəsişməsidir. Biz bilirik ki bu üç dilimin cəmi bizə birləşməni verir. X + 10 + y bizə verir 25. Buradan x + y = 10-u sağırdım, qaldı 15. Deməli x + y-nin cəmi 15-dir. Görək sual nədir? Deyir ki, NA-nın ən böyük qiymətini tapın. Çox qəşəng sualdır, niyə? Çünki sən düşüne bilərsən ki, müəllim NA-nın ən böyük qiyməti deyirsə, burada x-ə mən 10 versəm, tutaq ki 20, bura 5 yazaram, 15 olar. Təbii ki belə daha böyük olmur. Onda gəlin belə eləyək. Elə biz bura 15 yazaq. Hamısının buna yəsa buna 0 yazaq. Onda NA maksimum 25 ola bilər. Da onun o tərəf ola bilməz axı. Amma belə yazmaq olmaz. Niyə? Çünki deyir ki, bir-birinin alt çoxluğu olmayan A və B çoxluqları. Əgər sən bura 0 yazsan, bu deməkdir ki, yalnız B-də olan element yoxdur. Yəni B-dəki bütün elementlər hamısı A-da var. Onda B A-nın alt çoxluğu olur. Sən ona görə minimum bura 1 yazmalısan. Yerə də qalan 14-ü buraya yaza bilərsən. Məntiqi başa düşdükmü? Əgər bax bu hissə var, ha? Bu hissə yalnız B-də olanlardır. Əgər elə element varsa ki, o B-də var, A-da yoxdur. Bu o deməkdir ki, B-nin alt çoxluğu deyil. Amma B-dəki bütün elementlər A-da olsa, onda alt çoxluq oldu da. Ona görə heç olmasa bir element yalnız Y-də, yəni yalnız B-də üzr istəyirəm, olan hissədə olmalıdı ki, biz başa düşək ki, alt çoxluq deyil. Ona görə bir dənəsini çıxdım. A çoxluğu da gördüyümüz kimi 10 və 14, yəni 24 elementdən ibarətdir. Yazaq bura 24. Həqiqətən də dəhşətli suallar yerləşdiriblər bura. Ona görə mən OTK-nı sevirəm sual tiplərini. A və B düz xəttləri M nöqtəsində kəsişir. Alfa ilə beta-nın cəmi 150 dərəcədir. Alfa ilə beta uşaqlar necə bucaqlardır? Qarşılıqlıdır, yəni bərabərlər. Onda alfa beta-ya bərabərdirsə, belə bura yazaram, məsələn, 2 alfa beta əvəzinə alfa yazdım. Oldu 150, alfa oldu 75. Yəni qısaca bərabərdilərsə 75-75 olmalı idi ki, cəm 150 olsun. Da 150-ni 2-yə böldüm. Qamanı soruşur birdən. Qamada uşaqlar 75-in qonşusu da gördüyümüzdərə. 75-in qonşusu nə qədər olar? 180 - 75 olar. Yəni 105 dərəcə. Cavabımız 105 dərəcə. 52-yə baxaq. ABC üçbucağında. Böyüdək, bəlkə qəşənləncə. Çox bir sualımız qalmayıb. Bunu belə aşağı sürüşdürürəm. Aha. Bizə deyir ki, ABC üçbucağında BD təm böləndir. BD deməli bucağı yarı bölüb xdirsə bura da xdir. BAS-BSA. BA-sı haradır? Buradır. Bura bir A bucağı olsun. BSA isə buradır. Burada bir B bucağı olsun. Bu bizə deyir ki A çıxılsın. Üsürə istirəm. BAS. A çıxılsın B = 50 dərəcə. Biz bunu buradan bilirik. Digər tərəfdən uşaqlar biz belə yanaşa bilərik. Biz məsələn bu bucağa baxa bilərik. Bu bucaq uşaqlar fikir versəzs bu iki bucağın cəmi olacaq. A ilə x-in cəmi. Niyə? Çünki bunlar e, bu bucağın qonşu olan iki daxili bucaqdır. A + x olacaq. Bunu başa düşə bilərikmi? Diqqətlə bir də baxın. Bu iki bucağın cəmi üçüncü bucağın bu daxili bucaqdır. Bunun qonşusu, yəni bu xarici bucağa bərabər olacaq. Mən də cəmliyi bura yazdım. Deməli mən bu üç bucaqdan görə bilərəm artıq bəzi şeyləri. Düzdür, bunu eləməyə də bilərdi. Sadəcə istədim ki, bunu yenə yəni, başa düşək işəmizə yarayə bilər. Burda amma belə eləyək biz. Onsuz da belə də fikirləşə bilərik ki, bir bucaq 2xdir, bir bucaq a'dır, bir bucaq b'dir. Yəni 2x + a + b cəmi oldu 180 dərəcə. Üç dənə daxili bucağın cəmi. Bizdən BDA-nı soruşur, yəni bu bucağı soruşur. Bu bucağı da tapacaq. Bu da b + x idi məsələn, belə fikirləşə bilərsiz. İki dənə daxili bucağın cəmi. Müxtəlif formalarda buna baxmaq olar. İndi gəlin burda nə fikirləşək uşaqlar? A və B-nin əlaqəsini biz bilirik. Biz eləyə bilərik ki bizdən əgər b üstəgəl x-i soruşursa, deməli bizə a lazım deyil də. Biz a-nı yoxa çıxaraq. Necə eləyə bilərik? Və fikir verin, bu ifadədə aşağıdan yuxarı çıxsa nə baş verər? 2x üstəgəl a üstəgəl b-dən çıxıram buranı. a - b-ni bərabər də 180 - 50 = 130. Düzdür, belə fikirləşə bilərdi ki, mənim mən burdan yazaram a = b-ni sağa ataram b üstəgəl 50. Sonra aşağıda a-nın yerinə yazıram b + 50 ocuq taparam. Heç bir problem yoxdur, yaza bilərsən. Onda istəyirsiz digərini. İndi bunu hesablayıram, aşağıdan yuxarı çıxmağı yazıram. 2x + a + b - a + b = 130 dərəcə. A-lar islah getdi, qaldı 2x + 2b = 130 dərəcə. Bizdə nəyi istəyir? Bizdən bir dənə b ilə bir dənə x-in cəmini istəyir. Onda mən hər tərəfi 2-yə bölərəm. x + b = 65. Belə bizdən də bunu b + x soruşur cavabımız 65 dərəcə. Bu bunun bir üsulu. Digərini gəlin əvəz etmə ilə deyək. Uşaqlar tənliklər sistemi həlldir. İki formasını bilməliyik. Tərəf-tərəfə toplama, çıxma ya da ki əvəz etmə. Deməli gəlin belə edək uşaqlar. a = b-dir. Yuxarıda əvəz etmə eləyirəm. a yazıram b-nin sağ atsaq b + 50 dərəcə. İndi burdakı a-nın yerinə yeni qiymətini yazacağam. 2x + a-nın yerinə yazıram b + 50 dərəcə üzerinə gəl bir dənə də B-miz var, bərabərdir 180 dərəcə. 2x burada da 2 dənə də B var, yazıram 2x + 2B = 50-ni sağa atdım, 130. 2-ni ortaq vuruq kimi çıxarsaq x + B = 130. Buradan da x + B-nin nə olacağı? 130 bölünsün 2, yəni 65 dərəcə. Bizdən də B + x soruşulur. Toplanları da yerini dəyişəndə cəm dəyişmir. 53-ə baxaq. A müsbət ədədinin 40 faizi b ədədinə a vurulsun %40 bərabərdir b-yə. b ədədinin 30 faizi b vurulsun %30 bərabərdir c ədədinə. İndi burdan bir ərazidəmə eləyə bilərik uşaqlar. Nə edə bilərik burada? Sıfırları hətta yuxarı növbəşində 20-yə böləcək. Bu olacaq 5/2. Yəni 2a bölünsün burada a-nı 2-yə vururuq axı bölünsün 5 bərabərdir. Çarpaz vursam alınacaq. 2a bərabərdir 5b bunu tapdım. Digər tərəfdən aşağıda da uşaqlar sıfırlara ata bilərəm. Olacaq 3b bölünsün 10 bərabərdirsə çarpaz vursa burada da 10c bərabərdir 3b olacaq. Artıq biz buradan nə edə bilərik? İfadə edib cavabı ala bilərik. Düzdür, başqa cür də yanaşmaq olardı əslində. Eləmə olardı ki, b-nin qiymətini gətirib yerinə yazaq və a-nı c ilə də əlaqələndirək. Amma gəlin biz bunu ardın gələk. Həm də bu üstə təkrar olunmuş olacaq. Belə bir bərabərlik görəndə necə eləyə bilərik ki, A, B, C ilə bir faliyyət? Hal-hazırda deyə bilməzsiz, niyə? Çünki sən burada A-ya 5k deyəcəksən, B-yə 2k. Təzədən gəlib burada C-yə 3k deyəcəksən, B-yə 10k. B-yə həm 2k, həm 10k deyə bilməzsən, B-nin bir qiyməti olmalıdır. Ona görə biz əvvəl əkok tapırdıq. Kişirə verim. Aşağıda 10C = 3B-dir. Deməli B-yə 10K deyəcəm, yuxarıda isə B-yə 2K deyəcəm. Gəlin yuxarıda biz 5-ə vuraq ki, bizim istədiyimiz alınsın. Yəni burada 10C də, burada da 10A olsun. Vursam bunu uşaqlar 5-ə, solu sağı 5-ə vurdum, nə alındı? Aldım 10A bərabərdir 25B. Aşağıda isə 10C bərabərdir 3B var idi. İndi bura fikir verin. B-yə deyəcəysən 10K, A-yə deyəcəksən 25K. Burda B-yə yenə 10k, əyəli artıq eyni alındı. C-yə deyəcəm 3k. Məsələ bitdi. B-çıxılsın C. B, B bizdə 10k-dır və bura baxıram. Bizdən soruşulan ifadə B-çıxılsın C. B-yə 10k dedim. C-miz uşaqlar 3k-dır. A-mız 25k-dır. Üzərinə gəl C-miz də 3k-dır. Deməli yuxarıda alındı 7k, aşağıda isə 28k. K-lar gedər. 7-ni 28-ə böləndə ya cavabı 1/4 verər ya da 25% verər, eyni şey də onsuzda. Gəldim növbəti 1 suala. Bizə deyir ki, bunlar kəsənlərdir. 2 sualımız qalıbmış. Baxaq görək. Böyük, qəşəngcə görün. Deməli bizə deyir ki, birinci məlumat. B M şüası təm bölən imiş bu bucaq üçün. Bu təm bölən olsun. Bunu bildik. Sonra deyir ki, A B M A B burası 40 dərəcədir. Sonra bizə DMN-i verib buranı verib uşaqlar. 110 dərəcə. Biz uşaqlar gəlin belə bir şey eləyək. Bunu belə axıra qədər uzadaq. Bunu axıra qədər uzatsam bax bu bucaqla bu bucaq nə olacaq? Daxili çarpaz olacaqdır, Z qaydası. Bu bucaqla bu bucaq daxili çarp. Bura da olacaq 40 dərəcə. Bura 40dsa bura da 110 idi axı. 110 o da 40 nə qədə oldu? 150 yerdə qaldı 30 dərəcə. Bu üçbucağın daxili bucaqlarından söhbət gedir. 110, 40 oldu, 150 yerdə qaldı 30 dərəcə. Bu təm böləni idi. Onda bura da 30 dərəcə oldu. Artıq biz bu bucağı soruşuruq bizdən. Amma bura fikir verin, bura bütövlükdə, bir də bura bütövlükdə. Daxili bir tərəfli bucaqlardır. Bura mən bir x desəm, mən başa düşürəm ki, aşağıdakı bucaq 60 dərəcədir bura. 60 üzərinə gəl. Düzdür, buna başqa yol da deyəcəm indi üzerinə gəl x + 40 cəm olmalıdır 180 dərəcə. Niyə? Çünki x + 40 ilə bu bucaq daxili bir tərəflidir. x + 60 ilə 40-ı cəmlədim 100 oldu, bərabər 180, x də oldu 80 dərəcə. Digər tərəfdən deyə bilərdiniz ki, müəllim, biz onsuz da buradan hər şeyi bilirik də. Artıq bu 110-u buradan silərəm. Buraya görə bu üçbucaqə diqqətlə baxsaz, mən fikir verim, bu qaralamanı gəl buradan silərdim. Bunları silərdik. Dəsdən baxaq. Söhbət bu üçbucaqdan gedirsə, müəllim. Bunun bir bucağı 60 dərəcədir, gördüyümüz kimi 30 30. Bura 60-dır, bura x-dir, bura da 40-dır. Deməli x üstəgəl 60 üstəgəl 4 daxili bucaqların cəmi 180 dərəcə. X-i yenə burdan 80 tapacağıq. Yəni necəsə də ələsəsiz yenə cavab eyni cür alınacaq. Yəni çox müxtəlif üsullar buna demək olar. Məsələn, nə bilim burdan 30-un daha dörsə 60-ın qonşusu 120 olar. Elə deyilmi? 120 ilə də x üstəgəl 40 daxili bir təkli bucaqlardır. Deməli x + 40 = 120-dir. x = 180 tapılır. Hələ çox üsul var burada deməli. 55-ə baxaq. n natural ədədi üçün əbobu verir bizə. Biz buradan görək ortaq nə çıxara bilərik. Kələşə görək əbob n² - 4, n - 2, n + 2 deməkdir. Burada isə n + 2 var = 12. Deməli uşaqlar hər ikisində ortaq n + 2 var. n + 2-ni ortaq çıxarsa alacaq əbov n - 2 və 1 bərabərdir 12. Burda uşaqlar biz bilirik ki 1-n istənilən bir ədəd qarşılıqlı sadədir. Çünki 1-in bir 1-dən başqa böləni yoxdur axı. Qarşılıqlı sadə olduqları üçün əbovları 1-dir. Yəni n^2 * 1 = 12. Bu o deməkdir ki n^2-nin 12 olması deməkdir. n də bərabər imiş buna. n-i 10 tapandan sonra gəlirəm əkob uşaqlar onu belə aşağı gətirək. Düzdür, baxmayacaq amma yenə gətirək. N-i 10 tapdıq. Bizə N lazımdır sadəcə. N-i 10 tapdıq. İndi gəldim aşağı uşaqlar. Burda fikirlərin N kvadrat - 9 N + 9. Biz də N-in qiymətini bilirik də. Yerini yaza bilərik. Deməli 10-un kvadratı - 9 bir də 10 üstdə 4. Alacam deməli əkör. 100-dən 9 çıxdım 81. 10 üzərinə gəl 4, bu da oldu 14. 81 ilə də 14 uşaqlar qarşılıqlı sadədir. Fikir verin, ortaq hər şeyləri yoxdur. Qarşılıqlı sadə ədədlər. Biz buradan bunu qəşəngcə yazdıq. Ən üstə gəlik 13-ü düz yazmışıq. Misal nəsiz? Axırı xoşuma gəlmədi. Əkob deməli qarşılıqlı sadə olduqları üçün əkobları hasilləridir. 81 * 14 Deməli 10 dənə 81 810, 4 dənə 81 də 324. 4 3 110 34 də bir şey alındı. İndi səfələməmişiksə belə bir şey olacaq. Belə əziz şagirdlər, sualların sonuna gəldik. Çox qəşəng, maraqlı suallar idi. Ümummətlə mən həmişə deyirəm, oteka sualları qəşəngdir, istifadə eləyin. İmtahana gedə bilməsəz belə, sonradan PDF-lərdən, şəkillərdən istifadə edib sualları həll eləyib, həllərinə baxın. Sağ olun, özünüzə yaxşı baxın. Növbəti videolarla da görüşərək, videomda bəyəni paylaşmağı unutmayın. Hələlik.